Adam heç bilmir, əcəlinə vaxt gələcək. Hə, əlbəttə bilmir, düz deyirsən ay arvad. Mən bunu belə qoymayacam. Həqiqi Hilalənin kim olduğunu onlara göstərəcəm. Hilalə, əgər mənim arvadımın başından bir tük əskik olsa, sənin bütün həyatını məhv eləyərəm. Nə vaxta kimi belə yaşayacaq? Sən ölənə kimi, bir ömür, başa düşdün? Əlişir, axı DNT eləmək nəyə lazımdır? Əgər uşaq doğrudan da qalibin uşağı olsa, onda necə olacaq? Əgər uşaq qalibinki olsa, səni bacınla atanın dalınca o biri dünyaya göndərərəm. Bugün sənin üçün çox ağır gün olacaq, ə?